Salam əziz izləyicilər, bugün biz sizinlə Google Earth Pro proqramında tarixi şəkillərə baxılması qaydası ilə tanış olacağıq. Biz bildiyimiz kimi Google Earth Pro müxtəlif dəqiqliyə malik olan peyk görüntülərindən alınan materiallar, şəkillər əsasında yaradılmış bir proqramdır. Google Earth Pro hər il şəkilləri yenilənsə də köhnə şəkillər sistemdən çıxarılmır və tarixi üzrə arxivləşdirir. Məsələn, şəhərin istənilən bir ərazisində biz baxsaq, məsəl üçün Heydər Əliyev mərkəzi bu ərazinin keçmiş şəkillərinə baxmaq üçün View tarixi şəkillər bölməsinə daxil olduq. Belə bir pəncərə açılır və bura tarixi üzrə mausumuzun sol düyməsi sıxdığı halda hərəkət etdirdiyimiz zaman tarixi üzrə dəyişməni biz görə bilərik. İlk şəkil 1985 ayda olsa da görüntü çox pisdir. 2004-də də görüntü çox pisdir. 2008-də belə bir vəziyyətdə olub. Sonra 2019 biraz 2015 2013 2011, 2012 görürsünüz. Tikintisi hələ də davam edir və 2023. Bu təkcə Heydər Əliyev mərkəzinə aid deyil. İstənilən başqa bir əraziyə də baxa bilərik. Məsələn, Qış Parkı və Mərkəzi Park 2004. 2004-ü görürsünüz. Qış Parkı və Mərkəzi Parkı da hələ də yaşayış var. Və buradan 2013-də artıq Qış Parkı hazırdır. 2018 Mərkəzi Parkın bir çox işləri tamamlanmış və parkın inşası gedir. İşləri artıq başa çatmış və parkın salınması işləri davam etdirilir. 2021 artıq park hazırdır. İstənilən bir ərazini keçmiş şəkillərinə bu cür baxa bilərsiniz. Bugünkü dərsimiz bu qədər. Çox sağ olun.